Salam, xoş gördük sizləri. Arandan Kəpəzə verilişinin efirində əziz tamaşaçılar. Bugünkü mövzumuz yerli öz idarə haqqında Avropa xartiyası və bələdiyyələrin maliyyəsinin əsasları haqqında Azərbaycan Respublikası qanununun müddəalarını müzakirə edəcəyik. Yerli öz idarə haqqında bizim indiyənə qədər bir neçə verilişimiz olubdu və bildiyiniz kimi müxtəlif yerli öz idarə haqqında müxtəlif sahələrin işıqlandırılmasına yer ayırmışdıq. O cümlədən Avropa xartiyası ilə bağlı xatirinizdədirsə biz müzakirələrimizi apardıq və Avropa xartiyasının müddəalarının, o cümlədən milli qanunvericiliyin ayrı-ayrı aspektlərini diqqətinizə çatdırmış olduq. Bugünkü verilişimizdə də Azərbaycanda bu il yerli seçkilərin olduğunu nəzərə alaraq yenə də bu verilişimizdə əsasən yerli özünidarənin problemləri ilə bağlı bir sıra məsələlərə aydınlıq gətirəcəyik. Bununla bağlı verilişimizə qonaqlarımızı dəvət etmişik. Bugünkü verilişimizin qonaqları Bərdə Regional Ədliyyə İdarəsinin əməkdaşı Asəf Əkbərov və Bərdə rayonu Zümrxan Bələdiyyəsinin sədri Qürbət Nuriyevdir. Hər iki qonağımızı salamlayırıq. Xoş gəlmisiniz. Çox sağ olun. Hörmətli tamaşaçılar, diqqətinizə çatdırım ki, Azərbaycanda yerli özünidarə 1999-cu ildən bəri xeyli təcrübə keçməsinə baxmayaraq, bu gündə xüsusilə maliyyə ilə bağlı və o cümlədən səlahiyyətlərlə bağlı yerli özünidarə orqanları olan bələdiyyələrin fəaliyyətində kifayət qədər çatışmazlıqlar mövcuddur. Və bunun əsas mahiyyətini, o cümlədən yaranma səbəblərini aydınlaşdırmaq üçün qonaqlarımızla bir sıra məsələlərə aydınlıq gətirəcəyik. İlk olaraq mən Bərdə Regional Ədliyyə İdarəsinin əməkdaşı Asif müəllimə sual ünvanlayıram. Asif müəllim, bələdiyyələrin fəaliyyətində əsas beynəlxalq qanun olaraq yerli özünidarə haqqında Avropa xartiyası götürülür. Avropa xartiyasının 8-ci maddəsi konkret olaraq yerli özünidarə orqanlarının fəaliyyətinə inzibati nəzarəti tövsif eləyir. Belə ki, yerli özünidarə orqanları üzərində istənilən inzibati nəzarət Avropa xartiyasının müddəasında göstərildiyi kimi yalnız konstitusiya və yaxud qanunla nəzərdə tutmuş formalarda həyata keçirilə bilər. Və bu baxımdan da Azərbaycan Avropa Şurasına daxil olduqdan və o cümlədən xartiyanı qəbul etdikdən, ratifikasiya etdikdən sonra təqribən bir il müddətində mənim xatirimdədir, Ədliyyə Nazirliyi yanında bələdiyyələrlə iş üzrə mərkəz yaradıldı və bu birbaşa bələdiyyələrin fəaliyyətinə, inzibati nəzarətinin həyata keçirilməsində əsas mühüm orqan oldu. Və mən sizin diqqətinizə bir şey də çatdırım ki, əvvəllər bələdiyyələrin fəaliyyətində hesabatlılıq baxımından bələdiyyələr yalnız həmin mərkəzə, yəni Ədliyyə Nazirinə hesabat verirdi. Bugün inzibati nəzarətdən əlavə bələdiyyələr daha Maliyyə Nazirliyi, Milli Məclis neçə yerə hesabat verməli olur. Və bununla bağlı sizin fikirləriniz maraqlı olardı. İnzibati nəzarət haqqında bir qədər məlumat verir əziz tamaşaçılarımıza. Ondan sonra iqtisadi və maliyyə əsasları ilə bağlı diskussiyamızı davam etdirəcəyik. Buyurun. Aydındır. Təşəkkür edirəm sualınız üçün. Və xüsusilə qeyd etmək istəyirəm ki, siz xartiyanı vurguladınız. Bəli, 1985-ci ildə yerli özünü idarə ilə bağlı haqqında Avropa Şurasının xartiyası qəbul edildi və orada əks olunub ki, ora üzv olan dövlətlər tərəfindən, yəni əməkdaşlıq edən tərəflər tərəfindən bu müddəalara uyğun qanunlar ölkə səviyyəsində təsbit olunmalıdır. Konstitusiya və ya qanunlar, yerli qanunlarda bu müddəaların ən azı 20 bəndi öz əksini tapmalı idi. Yəni, bu bəndlərə riayət edən dövlətlər artıq bu xartiyaya qoşulmuş olacaqdılar. Və bizim ölkədə də 2001-ci ildə ölkə qanunvericiliyində dəyişiklik olundu. Ha, belə diqqətinizə çatdırmaq istəyirəm ki, 95-ci ildə qəbul olmuş konstitusiyamızda da bələdiyyələrlə bağlı xüsusi müddəalar öz əksini tapmışdır. Və yerli özünü idarə etmə ilə bağlı sual verdiniz. Yerli özünü idarə etmə, bəli, doğrudur. 8-ci maddədə təsbit olunub və Azərbaycan da xartiyada göstərilən 2-ci
maddədən 11-ci maddəyə doğru demək olar ki, əksər öhdəliklərə qoşulmuşdur. Bəli. Və onlardan biri də yerli özünü idarə etmənin təşkili, onların fəaliyyətinin düzgün yönləndirilməsi, müstəqilliyin verilməsi, operativlik, lokallıq, bunlar hamısı bizim qanunvericilikdə kifayət qədər təsbit olunub. Bəli, təsbit olunmuşdur. Və Azərbaycan Respublikasında da bu işi həyata keçirir İcra Hakimiyyəti olaraq Ədliyyə Nazirliyi, yerlərdə isə regional ədli idarələri. Və burada məqsəd bələdiyyələrin, yerli özünü idarə etmə qurumlarının fəaliyyətini yalnız qanunçuluq prinsipləri əsasında təşkilinə nəzarətdən gedir. Yəni, onların səlahiyyətlərinə, vəzifələrinə qarışmaq yox, sadəcə onların fəaliyyətlərinin düzgün yönləndirilməsi, fəaliyyətlərinin qanunvericilik prinsiplərinə uyğunluğunu tənzimləmək. Bəli, tənzimləməkdən ibarətdir. Və bununla bağlı görülən işlər səmərlilik prinsipləri nə dərəcədə doğrudur, nə dərəcədə qanunlarımız beynəlxalq, ölkəmizin qoşulduğu beynəlxalq müqavilələrə uyğundur, onu mümkün olduğu qədər həyata keçirməyə çalışırıq və müəyyən irəliləyişlər də vardır. Baxmayaraq ki, kifayət qədər böyük bir müddət keçibdir, amma nöqsanlarımız da var, doğrusunu demək lazımdır. İstər bunun bələdiyyələrin maliyyə çatışılmazlığı baxımından, istər... O məsələlərə artıq növbəti etapda biz toxunacağıq. Təşəkkür edirik məlumatınız üçün. Qürbət müəllim, siz uzun müddətli bələdiyyə sədri kimi böyük təcrübəyə maliksiz və bilirik ki, fəaliyyət göstərdiyiniz Bərdə rayonunun Zümrxan bələdiyyəsində şəxsən xeyli işlər görmüşsünüz. Bələdiyyə öndə olan bələdiyyələrdən biri sayılır, ancaq bununla yanaşı, demək, orada çatışmazlıqlar, bütün digər bələdiyyələrdə olduğu kimi sizdə də müəyyən boşluqların təsirləri mümkündür, mövcuddur daha doğrusu. İnzibati nəzarətlə bağlı, yəni sizin bələdiyyənin təcrübəsindən tutaq ki, nələri qeyd eləyə bilərsiniz? Ədliyyə idarəsi ilə, regional ədliyyə idarəsi ilə əlaqələrinizdən? Çox sağ olun, Əsən müəllim, bizi dəvət etdiyiniz üçün. Həm də təşəkkür edirəm sizə, sizin televiziyanın rəhbərliyinə. Bu bələdiyyələr haqqında həmişə bu problemləri qaldığınıza görə, bu fikirləri işıqınızdan çağırdığınıza görə təşəkkür edirəm. Qaldı ki, bu bizim bu ədliyyələrlə, bizim bildiyiniz kimi ayda bir dəfə ən azından protokollarımızı veririk. İndiki dövrdə yəni, biz əhalidən ancaq bildirişlərimizi veririk. Yəni, qabaqki dövrlərdə pulu ala bilirdik, əhalidən vergini yığa bilirdik, amma indi yox. Ancaq bildirişimizi veririk. Ya həmən rayonun poçt fidyalarına, ya da kapital banka aparıb çeklərin, pullarını keçirib, qəbzlərini ala bilirlər. Burada ədliyyə idarəsində qalandı. Onların bizə köməkləri daha doğrusu çox olur. Qanunvericilikdə bəzi qanunları bilməməkimizdə, ya biraz yaxşı anlamamamızda da həmişə köməkli eləyirlər bizə. Ümumiyyətcə, yaxşı ki, mən deyərəm ki, bunlar var. Bəzi şeylərə bizi yönəldirlər. Bu qanunlarda ola bilir, səhv edirik, vaxtında qarşısını ala bilirik, tövsiyə məktubları yazaq. Bir növ vəkilliyi eləyirlər. Bəli, bir növ vəkilliyi eləyirlər. Çox yaxşı haldır. Yəni, bir baxanda ən çox getdiyimiz qapı oradır, bələdiyyələrin. Həm məsləhət alırıq, həm qanunları orada baxanda başqa ilə nisbətən orada yaxşı qavrayırıq, yaxşı bilirik, nəyə qərar verə bilərik, nəyə qərar verə bilmərik. Ola bilər, bizim üçün qaranlıqda olur, bəli başdan bilirik amma. Amma bilmədiyimizdə həmişə onlardan məsləhət alırıq, öyrənirik, bilirik. Xüsusən kənd bələdiyyələri üçün həddən artıq, çox, yəni çox vacibdir. Çox vacibdir. Və belə deyək, əziz tamaşaçılar, əslində bələdiyyələrə inzibati nəzarətin həyata keçirilməsi ilə bağlı 2002-ci ildə Bakı şəhərində Avropa Şurasının təşkil elədiyi böyük bir konfrans oldu. Yəni, Avropa Şurasına daxil olan dövlətlərin əksəriyyətinin nümayəndələri iştirak edirdi və inzibati nəzarət Avropa təcrübəsindən irəli gələrək müxtəlif ölkələrdə, müxtəlif cürdür. Azərbaycanın indiki tətbiq olunan inzibati nəzarət mexanizmi bugünə qədər də
işləməkdə davam eləyir və inzibati nəzarət əslində belə demək mümkünsə prokuror nəzarəti deyil. İnzibati nəzarət əslində ingilis dilində belədir də, biri var kontrol, biri var supervision. Əslində bu supervision-dır. Yəni belə demək mümkünsə əslində bələdiyyələrə inzibati nəzarət bələdiyyələrin inkişafına dəstək və o cümlədən qanunvericilik baxımından bələdiyyələrin fəaliyyətlərinin tarazlaşdırılmasında köməklik məqsədini daşıyır. Yəni bu bir növ belə deyək qorxutmaq, asıb kəsmək belə yox, əslində tövsiyə vermək, yol göstərmək, istiqamət vermək baxımından inzibati nəzarət elə yəni bu növrədən Azərbaycanda belə qurulmuşdu. Asəf müəllim, keçək Azərbaycan Respublikasında Azərbaycan Respublikasının fəaliyyət göstərən bələdiyyələrin maliyyəsinin əsasları haqqında Azərbaycan Respublikası qanununun tövsif edilməsinə, Azərbaycan Respublikasının demək bu qanunu 1999-cu ildə, yəni bələdiyyələr yeni yaranan vaxtı artıq yəni qanunverici bazasına təsbit olunmuş bir normativ akt kimi daxil oldu. Bələdiyyələrin maliyyəsinin əsasları ilə bağlı müəyyən indiyənə qədər olan müəyyən çatışmazlıqlar, o cümlədən bələdiyyə maliyyəsinin bələdiyyənin görəcəyi, öz səlahiyyətləri daxilində görəcəyi işə yetməsi ilə bağlı informasiyalarınız varmı mərkəz olaraq sizdə? Bəli. Biz mütəmadi olaraq bələdiyyələrlə qarşılıqlı fəaliyyət göstəririk. Onların fəaliyyət istiqamətlərinin müəyyən edilməsində kömək etməyə çalışırıq. Eləcə də çalışırıq ki, mümkün olduğu qədər modul tipli layihələrə qoşulsunlar. Hökumətin və qeyri-hökumət fondlarının layihələrində, bəli, imkanlarından yararlanmağa çalışsınlar. Ancaq bunlara baxmayaraq, bələdiyyələrin maliyyəsinin haqqında qanunda göstərilən, yəni yığımlarla bağlı müəyyən çətinliklər olduğundan, bəli, mövcuddur və bu çatışmazlıqlar nəticəsində bələdiyyələr istədikləri kimi fəaliyyətlərini qura bilmirlər. Çox təəssüf. Yəni, maliyyə resursları həddindən artıq məhduddur və yaxud da mövcud olan imkanlardan onlar istədikləri kimi istifadə edə bilmirlər və bunda bələdiyyələrin fəaliyyətində öz mənfi nəticəsini göstərir. Ancaq buna baxmayaraq, bu çatışmazlıqlara baxmayaraq, bələdiyyələr mümkün qədər öz xərclərini azaldaraq müəyyən layihələrə, müəyyən qrant işlərində fəal olmalıdırlar. Yəni, həvəsdən düşmək olmaz qəti olaraq. Çünki yerli özünü idarə etmə həmin bələdiyyə daxilində mövcud resurslardan istifadə etməklə onlar çox məsələlərə töhfə verə bilərlər. Məsəl üçün, yeni iş yerləri açaraq bələdiyyə daxilində hüquq şəxs yaradaraq yeni iş yerləri yarada bilərlər. Yeni stansiyalar yaratmaqla bələdiyyənin hər hansı kənddimi, şəhərdimi, onun daxilində olan infrastruktura öz töhfələrini verə bilərlər. Yəni, bələdiyyələrin qanunlarımızda da göstərildiyi kimi həqiqətən də səlahiyyətləri kifayət qədər genişdir və bu səlahiyyətlərdən onlar imkan verdiyi qədər yararlanmağa çalışmalıdırlar. Bələdiyyələrin maliyyəsinin əsasları haqqında qanunda göstərilir ki, bələdiyyələr hansı mənbələrdən öz büdcələrini formalaşdıra bilirlər. Bunlar əsasən fiziki şəxslərin torpaq vergisidir, fiziki şəxslərin əmlak vergisidir. Bələdiyyə daxilində formalaşan müəssisə və təşkilatların mənfəət vergisidir. Eləcə də mehmanxana rüsumlardır. Bəli, mehmanxana rüsumlardır. Parklanma ilə bağlı rüsumlardır. Bəli. Eləcə də yeni artıq məlumdur ki, hamıza qəbristanlıqlarla da bağlı Azərbaycan Respublikası prezidentinin müəyyən fərmanları oldu ki, bəli, artıq bunlar qəbristanlıqların saxlanması, idarə olunması. Mən üzr istəyirəm. Bax, elə sözünüzü unutmayın. Rübət müəllim,
bələdiyyə sədri kimi qəbirstanlıqların bələdiyyəyə verilməsinə. Bu ola bilər ki, böyük şəhərlərdə maliyyə gətirə bilən bir sahə sayıla bilər. Bəli. Amma Azərbaycan reallığından yanaşsaq, bu sahənin, yəni maliyyə ayrılmadan bələdiyyəyə həvalə olunması nə dərəcədə effektivdir? Çox sağ olun, bir də sual verəm. Mənim fikrimcə bələdiyyələrin inkişafından gedən də söhbət. Birinci yerlərdə, regionlarda olan bələdiyyələrindən baxılmalıdır. Nəinki böyük şəhərlərdə olan, bu mənim şəxsi fikrimdir. Mən görürəm ki, məsəl üçün, bunlar bəzən qərarlar qəbul olanda, yəndə, o bələdiyyələrlə gəlib bizi, uzqar bir yerdə olan bələdiyyələri bir tuturlar. Zaten mən onsuz da biz qəbir sanlığı, belə baxanda mən 10 ildə işləyirəm, 10 ildə təmizliyinə köməkliyik, bütün işlərində öz maliyyəmizdən. Amma bu kəndi metatiziz bilirsiniz, ayrı bir şeydir. O, orada bizə nə gəlir, gətirəsi deyir. Hansı ölüsü ölünə deyərsən ki, bu qəbir yerini haqqını ödədir? Bu qeyri-müşkür məsələdir, bəli, bəli. Ona görə, amma onun bir cəhətdən yaxşıdır, təmizliyidir, yenə ona baxırıq, amma sırf bizdə olur. İndi nə eləyə bilirik? Məsəl üçün, mən kəndimin bir vətəndaşını ayrı vura, ona mən büdcəmin pul ayrə bilmirəm. Onsuz da azdır büdcəndə olan pul, amma orada kim ayırırsansa, ancaq məclislər, vaxt bilirsiniz, məclislər vaxtı gedir ki, təmizliyidir. Amma biz, mən şəxsən bələdiyyənin büdcəsinə gəlir, verirəm kimi, mən elə bilirəm, bütün bələdiyyələrdə, yerlərdə, kətlərdə o elə effekt verməsi heç vaxt. Aydındır. Asən bəlim, yəni bir xüsusilə maliyyə sahəsində, kifayət qədəsində digər sahələr, təkcə ilə ədliyyə sahəsi deyil, digər sahələrdə də təcrübənizin olduğunu bilirik və ona görə sizə sual verirəm. Nəyəmək olar ki, yerli büdcənin formalaşdırılmasında daha effektiv metodlar seçmək olsun? Niyə görə? Mən üzrəsən bunu izah edeyim belə ki, yerli büdcələrin formalaşdırılmasında bir çox ölkələrin təcrübəsi, o cümrədən Avropa xaricisinin müddəaları da müəyyən edir ki, əslində bələdiyyə müəyyən dövlət işlərinin bələdiyyəyə həvalə olunması ilə yerli büdcəni formalaşdıra bilir. Bu da son illər təcrübədə olmayıbdır. Bax, indi yeni başladı subvensiyalar verilməsi. 99-cu ildən bura hələ subvensiyadan xəbərətər yox idi. Düzdürmü? Yalnız indi başlayıblar, yəni subvensiya indi yada düşüb ki, bələdiyyə subvensiya verilsin. Bu baxımdan, yəni mərkəzi qurumların əlində cəmləşmiş maliyyə imkanları, o səlahiyyətlər tədricən necə ötürülə bilər bələdiyyələrə ki, bələdiyyələr yalnız belə dirsələ bilər, başqa cür, yəni maliyyə olmadan bələdiyyədən hansısa bir tələb eləmək, hansısa iqtisadi inkişafla bağlı bələdiyyədən nəyisə böyük-böyük, belə demək mümkünsə, məsuliyyət tələb eləmək maliyyə olmadan qeyri-mümkündür, düzdür mü? Bəli, tamamilə doğrudur. Bununla bağlı onu deyə bilərəm ki, qeyd etdiyiniz subvensiya layihələri artıq 2020-ci ildə büdcə layihələrində, bələdiyyələr büdcə layihələrində öz əksini tapmışdır. Yəni, əksər bələdiyyələr artıq bu subvensiyalardan yararlanmış olacaqlar. Və subvensiyanın da məqsədi, bildiyimiz kimi subvensiya məqsədli şəkildə verilir, xüsusi proqramların icrası üçün verilir və bu proqramlar töhvə verməlidir bələdiyyələrin inkişafına. Əvvəl hər il bələdiyyələrə dotasiya verilirdi və bu dotasiyalar həqiqətən məbləği çox kiçik olduğundan bələdiyyələrdə xüsusi inkişaf nəzərə çarpmırdı və bələdiyyələrin inkişafı o qədər də öz effektliyini doğrultmurdu. Yeni nəzərə tutulan subvensiya layihələri gözləntimiz budur ki, bələdiyyələrə az da olsa təkan verəcək, bələdiyyələrin özləri də maraqlı olmalıdırlar ki, o layihələrdə fəallıq göstərsinlər və proqramların şəffaf işləməsinə nail olsunlar. Və bunun üçün də bildiyimiz kimi bu il artıq bələdiyyələr seçkili Bəli. Seçki ili olduğu üçün bələdiyyələr özləri xüsusi fəallıq göstərməlidirlər. Eləcə də yerli sakinlər bələdiyyələrin işinə can yandıracaq şəxsləri seçməlidirlər. Hansı ki, həmin kəndin, həmin qəsəbənin, həmin şəhərin inkişafında həmin şəxsləri görürlər. Və ən başda bələdiyyələrin inkişafı kadr probleminin həll olunmasından keçir.
elə bələdiyyə sədrləri var ki, həqiqətən hətta üzlərini demirəm, hətta sədrləri var ki, yəni doğru düzgün üzündən belə oxumağı bacarmırlar. Yəni hər şey ilkin seçkidən gəlir. Bəli. İlkin vəziyyətin yaxşılaşmasından gəlir. Biz də ümid edirik ki, bələdiyyə institutları, yerli özünü idarə etmə orqanları bir stimul yaradacaq ki, bu yaradılan layihələr, verilən subvensiyalar bələdiyyələrin həqiqətən də inkişafına töhfə versin. Ancaq bundan sonra nəticəyə nail olmaq olar. Həqiqətən indiki halda vəziyyət həqiqətən bələdiyyə sahəsində ürək açan deyil. İnşallah ümidimiz odur ki, 2020-ci ildə bu gözləntilər doğrulacaq. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa bir fasilədən sonra yenə müzakirəmizi davam etdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra yenə müzakirəmizi davam etdiririk. Xatırladım ki, bugünkü verilişimizin qonaqları Bərdə Regional Ədliyyə İdarəsinin əməkdaşı Azər Əkbərov və Bərdə rayonunun Zümrxan Bələdiyyəsinin sədri Qürbət Nuriyevdir. Biz bugün Azərbaycanda yerli özünə idarə qurumlarının fəaliyyətini müzakirə edirik, o cümlədən bələdiyyələrin maliyyə əsasları və bu sahədə olan mövcud boşluqları qonaqlarımızla birgə müzakirə edirik. Qürbət müəllim, biz maliyyə əsas, bələdiyyələrin maliyyə əsasları ilə bağlı dedik ki, bələdiyyələrin maliyyəsinin əsasları haqqında Azərbaycan Respublikasının qanunu və o cümlədən ümumiyyətlə bələdiyyələrin maliyyə təminatı ilə bağlı mövcud normativ aktlar, Azərbaycan Respublikası Konstitusiyası, bələdiyyələrin statusu haqqında qanundan tutmuş, dövlət büdcəsi haqqında qanuna qədər, yəni bu sahə açıq şəkildə belə deyək ki, tam ifadə olunmuş formatda bələdiyyələrin maliyyə əsaslarını təsbit eləyir və sizdə hal-hazırda Zümrxan bələdiyyəsində, kənd bələdiyyəsi olaraq 9 üzvünüz var, eləmi? Bəli. Büdcənizin, yerli büdcənin vəziyyəti nə haldadır, necədir? Yenə deyim, qeyd edeyim ki, bizdə elə ən problemli yerimiz, məsələmiz odur ki, bizim büdcəmiz, daha doğrusu ya formalaşdıra bilmirik. Yığdığımız vergiyə, verginin dəyərinə görə, insanlarda bu vergi mədəniyyətinin biraz aşağılanmağına görə, yəni bu tək bələdiyyənin də gücü deyil ki, bunu mən həmişə deyirəm, mənim verilişlərdə, qəzetlərdə həmişə bu verginin verilməsinə dair. Siz fərz edin, 20 ildə adamlar var ki, bilmir, bunlara deyirsən, deyir, bu vergini yığır. Tüm vergiləri dayandırıblar. Vergini vermir. Vergini verilməsinə ona biz deyə bilmirik ki, sizən vergini verməlisən. Bunu yığılmasın. Burada iki yol var. Bir inzibati yol, bir də marifləndirmə yolu. Bəli. Başqa ayrı yol yoxdur. Bəli. Bələdiyyələrin də, yəni yerli vergi və ödənişləri yalnız marifləndirmə yolundandır. İnzibati yol, yəni dövlət orqanlarındadır. İndi belə olan halda siz deyin də, yəni bu məsələdə başqa bir hal da var ki, tamaşaçıların diqqətinə çatdırım ki, indiyənə qədər dəyişikliyə məruz qalan, ən az dəyişikliyə məruz qalan bələdiyyələr haqqında qanun vericilikdir. Çox düzdür. Ekologiya haqqında, nə bilim, küçə haqqında, nələr bütün qanunlara il ərzində bir 10, 15, 20 dəyişdirilir. Hətta üzr istəyirəm, belə deyək də, belə bir müqayisə aparaq. İşıq idarəsi, qaz idarəsi, su idarəsi 6 aydan bir, 2 aydan bir tarif şurasına müraciət eləyir, qiymətləri qaldırır. Ancaq bələdiyyələrin vergiləri 99-cu ildə qəbul olmuş o normativlər necədirsə elə də qalır, dəyişmir. Çıxış yolu nədə görürsünüz? Siz çox düzgün qeyd elədiniz, Azim müəllim. Ancaq mən sizin fikrinizə tam şərikəm ki, bu bizim vergilərə baxılmalıdır. O 20 il bundan qabaq olan... Təkcə həcmi yox, o cümlədən yığılma məsələsində. Bəli, yığılma məsələsində. Mən bir haşiyə çıxım. Belə bir, məsələn, məndə vətəndaş var, 4 ildir vergi vermir, 3 ildir vergi vermir. Bildirişlər göndəririk, bayaq dediyim kimi, ayrı bir seçin eləyə bilmirik. Bildirişlər göndəririk. Gedir, məsəl üçün, notariusa, adam 4 ildən sonra torpağı satır. Bizim xəbərimiz yox, bu bələdiyyənin torpağı deyilsə, bələdiyyə də ən azından biz bir
Araş verməliyik, ya bununla bir qəbz təqdim eləmədilər ki, gətir vergini seçkin, görürüm, vermişsən torpağın vergisini, verməmsən. Biz çox istəyərik ki, Ədliyyə Orqan Adilə Nazirliyində ən azından heç ona, ən azından notariuslara tapşırılmalıdır ki, bu torpaq alıqısında, satıqısında vətəndaşlardan indiyə kimi istifadə elədikləri heç olmasa ən son 5 ilin qəbzlərini təqdim edin. O, tələb eləsinlər. Siz bilirsiniz ki... Asan mən üzr istəyirəm, o şeyləri xarş edirəm, qeyd eləyəsiniz və onu çatdırasınız. Çünki sizin nazirlikdir və təbii ki, bunlar çox vacib, önəmli şərtlərdir və bütün bələdiyələrdə var bu problem, həmin problem. Bəli. Bizim ümumiyyətcə bəyəxt edim, sanksiya vermək, birdən deyirlər ki, sanksiya vermək yaxşı deyil, amma sanksiya vermək qabiliyyətimiz yoxdur. Siz bilirsiniz, bu vergini... Qabiliyyət yox, səlahiyyət. Belə səlahiyyətimiz yoxdur, üzr istəyirəm. Belə də bir şey, əgər bu, ümumiyyətcə elə vergilər idarəsi, bizim yığdığımız formada vergi yıxsa, siz inanın, bir an içində o tam yarıya-yarıya düşər onların vergi yığmaq qabiliyyəti. Əgər vergi yığmaqdan gelir. Çünki, əgər bu ayın 20-sindən 22-sinə keçirsən, sən onları 500 manat yərməyə yazır, dükkanın bağlana bilir, işləyə bilmir, sən obyektin işləmir. Yəni, deməkəsi, biz nəyə bildik? Bizə də deyirlər ki, indi qabaqsan düzdür, məhkəmələrə verib, məhkəmənin yolu ilə qaldırır. İndi amma verə bilirik biz icra şöbəsinə. Yazılı sürətdə ki, vətəndaş vergisini vermir. Məhkəmə qərarlarının icrası şöbəsinə. Bəli. Verir icra şöbəsinə. İcra şöbəsində belə bir uyğunsuzluq da var. Məsələn, bir ailədə 4 nəfər var. 3 nəfər vergi verir, 3 qardaşı, məsəl üçün, çarəsi üzvəyir, 1 nəfər vermir. O 1 nəfəri də aparıb, o icra şöbəsinə verəndə, bizdə elə deyirlər, bələdiyə onu verib məhkəmiyə. Bunun da ümumiyyətcə yığdığı 6 manat 12 qəpik bizə pul verir 1 hektara, 2-ci kateqoriya torpağa. Torpaq pulu. 3 il torpaq pulunu. 3 il, məsəl üçün, badan vergi vermirsə, siz fərz edin, içi 20 manat vergi ala bilmirəm. Mən 20 manatdan ötəri gedirəm icra şöbəsinə, o sənətləşməni eləyirəm, bu adamı verirəm icra şöbəsinə ki, çağırın bunu, mənə oradan 20 manat alın, verin. Dubarədə siz bilirsiniz, biz kənddə cəmaatla işləyirik. Biri belə başa düşəndə, biri başqa cür başa düşür ki, indi bunu verərdi ya 5 gün, amma deyə bilmirsən ki, mən bu büdcəni formalaşdırmayanda mən də heç nə eləyə bilmirəm, fəaliyyətsiz qalıram. Mənim fikrimcə, bu qanunda bunlara dəyişiklik olunmalıdır. Bizə bu vergilərin yığılmasında kömək olmalıdır. Təbii. Yəni, kömək nə mənada var? Necə, nə təklif eləyərdiniz? Ən yaxşı, tutaq ki, kömək mənası deyirsiniz. Ən yaxşı halda bələdiyyə yerli büdcənin formalaşdırılması üçün bələdiyyə vergisini hansı yaxşı, belə deyək, səmərəli metoddan istifadə etməklə həyata keçirə bilər? Neyini yə bilər? Tutaq ki, bələdiyyə vergi orqanı yaratmaq mı, yoxsa bələdiyyə vergilərinin, dövlət vergi orqanlarının tərəfindən yığılmasını mı, nəyi təklif eləyərdiniz? Mən bələdiyyə vergisinin dövlət vergi orqanı tərəfindən yığılmasını təklif eləyərdim. Çünki bizdə bunu həm, bilmirəm, bəlkə mentoriyyətimizdən qıraqdan elə bir gələndə, bu işçi gələndə elə bir buna, bizi kimi elə bir kətdəki vətəndaşım, mənim məsələn, vergi müfəttişim bir qapı yerə olur, 5 dəfə gedir. 6 dəfə gedir, 10 manat, 10 manat. Həm ənkətdəndə, həm də adam pulu vermədirsə, heç nə eləyə bilmir, məlum, siz nə tər? Yəni, gərək bir də dediyim kimi, biz gedək icra şöbəsinə. Onlar ötə, hər adamdan da ötər oraya gedirmir. Məndən olsa, onu dediyim kimi, bəyax dediyim kimi, notariuslarda ən azından, orada o vətəndaş biləndə ki, biri bu vergisini vermədiyinə görə, bunun torpağı aformulyon olmur, satılmır, alınmır, bunda heç olmasa bir məsuliyyət daşır ki, bunu havaq olsa mən, bu pulu keçirməliyəm, bu məbləği keçirməliyəm, gedim elə bərbaşdan bunu borç yaramayım. Ona görə fikrim odur ki, ancaq xeylə o cür vasitələrlə bəlkə köməkliyə ola bizə. Aydındır. Asən məlim, yerli büdcənin formalaşdırılması, bilirik ki, dövlət büdcəsindən ayrıca yerli büdcənin konkret olaraq, qanunda da, qanunvericilə də göstərilir ki, yerli büdcənin məsuliyyətlərinə görə, yəni, dövlət elə məsələlər var ki, məsələn, kreditdir, digər sahələrdir, tutaq ki, yerli büdcənin formalaşmasına kredit cəlb eləyəndə dövlət onun məsuliyyətini üzərinə götürmür. Birbaşa bələdiyyənin öz üzərindədir. Bununla bağlı, bələdiyyənin maliyyəsinin gücləndirilməsi üçün bələdiyyələrə, məsələn, tutaq ki, birini mən misal çəkim, lotariya oyunları keçirtmək. Amma indiyənə qədər eşitmişsiniz, heç hansısa bələdiyyə lotariya oyunu keçirə və oradan gəlir götürə bilə.
praktikada yoxdur. Bələdiyyələrin o cümlədən xidmət sahələri, sizin belə deyək, kurasiya elədiyiniz ərazidəki bələdiyyələrdə xidmət sahəsi yaradan bələdiyyələr varmı? Bəli, yaxşı sualdır. Həqiqətən də bələdiyyələrin imkanlarının genişlənməsi baxımından bələdiyyələrin maliyyə imkanları yetərli olmalıdır. Qeyd etdiyiniz lotariya və ya xidmət növlərinin yaradılması mən işlədiyim dövrdən əvvəlki bələdiyyələrdə rast gəlinib həqiqətən. Amma sonrakı illərdə buna rast gəlinmir. Bu da bələdiyyələrin öz işlərinə, öz imkanlarına inamsızlığının nəticəsidir məncə. Və bələdiyyələr Qürbət müəllimdə qeyd etdiyi kimi öz vergi və rüsumlarını zəif təşkil etməsi səbəbindən digər məsələlərdə də o qədər də həvəsli deyillər. Ancaq bu həvəsi, bayaq da qeyd etdiyim kimi, yaratmaq lazımdır, qəti həvəsdən düşməmək lazımdır. Bələdiyyələr öz prinsipləri əsasında çalışsalar, mən inanıram ki, çox nəticələrə, nadətlərə imza atarlar. Lotariyaların təşkili bələdiyyə sakinlərində də bir xoş ovqat yaradar, bir yenilik yaradar. Ancaq bizim idarə, bizim nazirlik həmçinin maarifləndirmə işləri bilirsiniz ki, aparır və biz də öz hər dəfə təşkil etdiyimiz mütəmadi seminarlarda, iclaslarda bu məsələlərə həqiqətən də yer ayırırıq və bələdiyyələri inandırmağa çalışırıq ki, öz imkanlarından mümkün qədər istifadə etsinlər. Aydındır, təşəkkür edirik. Amma başqa bir məsələ də var. Yəni, necə oldu ki, getdikcə bələdiyyələrin, siz bayaq dediyiniz kimi də, imkanları, yəni yerli büdcənin formalaşdırılması üçün mədaxil, belə deyək, imkanları zəiflədi. Və qanunvericilikdə də belə bir hal var ki, əgər mədaxil azaldığı təqdirdə ona uyğun müvafiq olaraq xəsləri də azaldılmalıdır. Bələdiyyə müəyyən, məsələn, tutaq ki, 5 kilometr yolu təmir eləməlidirsə, əgər yığım kifayət qədər deyilsə, o 5 kilometri eləyə bilməyəcək təbii ki. Bunun 1 kilometrini eləyəcək, 4 kilometri yenə əvvəlki kimi qalacaq, düzdürmü? Yəni, bu baxımdan mərkəzi büdcədən ayırmaların nə qədər çoxalması olarsa, bu bələdiyyələrin imkanlarını bir o qədər artırar. Mən müəyyən dərəcədə sizin fikirlərinizə hörmətdən yanaşıram, amma mən sizin o fikrinizlə razı deyirəm ki, bələdiyyələr öz işini qura bilmir. Respublikada, məsələn, təsəvvür edin, yəni paralellik var. Respublikada həm icra orqanlarının, məsələn, JEK-lər də var da, elə deyil, tutaq ki, rayonlarda, Bakıda müəyyən dərəcədə, rayonların özündə. Eyni səlahiyyəti JEK-ə də verilibdir, tutaq ki, bələdiyyə də verilibdir. Paralel səlahiyyətlərin olması və pulun məhz, tutaq ki, JEK-lərə ayrılması, məsəlçün deyirəm, ancaq bələdiyyəyə pul ayrılmayıb, sadəcə ondan məsuliyyət tələb olunması, bu qeyri-obyektiv yanaşmadır. Və bu baxımdan da, digər bir tərəfdən də bələdiyyələrə biz şifahi şəkildə eşidirik. Təkcə İnzibati Nəzarət İdarəsinin tövsiyələri yaxşıdır, olmağı ilə yanaşı, icra hakimiyyətlərinin müdaxiləsi bələdiyyələrin işini ciddi təsir eləyən bir, yəni mənfi təsir eləyən bir sahədir. Məsələn, qabaqlar əvvəllər yox idi belə birinci seçim dönəmində. İndi ərazi idarə etmə şöbəsi deyilən bir şöbə var bələdiyyələrdə, belə icra hakimiyyətlərində, rayon icra hakimiyyətlərində. Yəni, açığın deyək ki, bələdiyyə, elə deyilmi, Qürbət müəllim? Sizin bir növ, demək olar ki, ərazi idarə etmə şöbələri birbaşa sizin işinizdə çox şahid olmuşuq da. Yəni, abadlıq adı ilə bələdiyyə sədirlərinin, tutaq ki, qul, fəhlə işinə cəlb olunmaları var. Kifayət qədər, bu problemlər əslində bələdiyyənin inkişafına kifayət qədər zərbə vuran bir şeydir. Yəni, çox ciddi mənfi təsir eləyən bir haldır. Bunlar aradan qaldırılmalıdır ki, bələdiyyənin təkcə kağız və qanun üzərində deyil, reallıqda bələdiyyələrin müstəqilliyi asılı olmamağı təmin olunmalıdır. Bəli, bələdiyyə o demək deyil ki, bələdiyyənin müstəqilliyi o qanunları pozmalıdır. Bələdiyyələr qanun çərçivəsində hərəkət etməlidir. Ancaq bələdiyyələrə qarşı da qanunsuz addımlar, qanunsuz proseslərin qarşısı alınmalıdır ki, bələdiyyənin həm əhali arasında nüfuzu artsın,
Həm də yəni bələdiyyələrə əhalinin inamı artsın, bələdiyyələrin özünün öz işinə demək bir belə demək mümkünsə həvəsi də artmış olur. Elə deyilmi? Bəli, tamamilə doğrudur. Bu ilk növbədə bələdiyyənin öz səlahiyyətlərini düzgün bilməsindən asılıdır. Əgər bələdiyyə sədrləri, bələdiyyə üzvləri öz imkanlarını, öz səlahiyyətlərini doğru bilsələr, yəni onları heç kim kənar müdaxilə ilə başqa işlərə cəlb edə bilməzlər. Mən ən azından inanıram ki, gördüyüm bələdiyyələrdə, tanıdığım, əməkdaşlıq etdiyimiz, tövsiyələr verdiyimiz bələdiyyələrdə bu belədir. Əgər elə bir hallar varsa, istisna etmirəm ki, həqiqətən də yoxdur. Əgər varsa, bu belə bələdiyyələrin artıq öz işlərini bilməməsindədir. Yəni, mən tək bələdiyyələrə yüklənmək istəmirəm bu mənada. Həqiqətən, bələdiyyələrin problemləri çoxdur və xüsusilə qeyd etmək istəyirəm ki, bələdiyyələrin sosial sığorta haqqına xeyli miqdarda ötən illərdən yığılıb qalan borçları mövcuddur. Bu, həqiqətən, bələdiyyə büdcələrini, hətta bələdiyyənin illik büdcələrini, proqnozlaşdırılan illik büdcələrini belə iflic vəziyyətinə salır. Xeyli dəfələrlə üstələyən bir məbləğlərdir. Bunlar əksər bələdiyyələrdə rast gəlinir ki, bələdiyyənin bank və ya post hesablarına DSP tərəfindən sərəncamların qoyulması ilə nəticələnir ki, bələdiyyələrin az-çox mədaxil mənbələri, gəlir mənbələri olan yığımlar belə bələdiyyələrin öz fəaliyyətlərinə, öz əmək haqqlarına belə xərclənməsinə nəticələnmir. Bəli, həqiqətən böyük maneçilik yaradır. Bunlar artıq ümidsiz borçlardır. Bəli. Mən ümid edirəm ki, bələdiyyələr bu sahədə kifayət qədər fəal olmalıdırlar. Yəni, tək bir hansı mövcud, dediyim mövcud problemi olan bələdiyyə yox. Problemi olan bütün bələdiyyələr bundan bağlı müraciət ünvanlanmalıdırlar ki, bəli, hökumət qarşısında məsələ qalxmalıdır ki, digər borçlar kimi bu ümidsiz borçlar da bələdiyyələrin bəli, artıq onsuz da yetəri qədər olan problemlərindən bir hissəsi ən azı həll olmaq. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq. Qürbət müəllim, mən hiss elədim ki, Asəf müəllimin dediyi məsələ ilə bağlı bəli. Sizin də kifayət qədər probleminiz var. Xahiş edirəm, buyurun, ətraflı açıqlayın. Yəni, bu lüzumsuz, belə deyək, cərimələrdən sonra bəli. Yaranan lüzumsuz borçlar bu haqda buyurun. Məsələn, öncə, bizim də, yenə dediyim, yaralı yerimizdir. Məsələn, müəllim deyir, o ümidsiz borçlar bizdə 3 bələdiyyə, 3 kənd olub, 3 bələdiyyə olub, sonra birləşib, onundan qabaq olub, bir bələdiyyə, Çəmənli, İmanqulbəli və Zümrxan. Bunlar ayrı-ayrı bələdiyyə olub, sonra birləşib, bir dənə Zümrxan bələdiyyəsi olub. Nəyə gətirəm? Bunların dövlət pensiyanı fondu, o vaxtdan borçları var olub. Bəli. Sonra bələdiyyə birləşib, bir bələdiyyə olub. Bu borçdakı bizim büdcəyə baxanda çox, yəni bizim bələdiyyənin onu ödəmək qabiliyyəti qeyri-mümkündür. İndi haradasa, mən səhv eləmirəmsə, 43.000-dir, 42.000-dir borç yürülüb bizim Zümrxan bələdiyyəsinin üstündədir. Özünüzün illik büdcəniz nə qədərdir? Özümüzün illimiz 4.200 manatdır. Aha, 45.000 hara 4.000. 10 il işləməlisiniz ki, siz onu... Belə də bir var ki, da indi orada siz bilirsiniz, inkassa qoyulur. Bəli. Onu da biz orada yığır, biz başqa cür də vergi yığa bilmirik, ancaq vergi keçirilir. Pul da keçirilənsə avtomatiski dövlət pensiyası tutur. İndi belə bir problemimiz var ki, nə vergi müfəttişini işlədə bilirik, nə mühasibimizi işlədə bilirik ki, çünki işlətdiyimiz adama ona, pul verə bilmirik. Oradan əmək haqqısını çağırdıq, verə bilmirik. İndi bu təcavüz edirlər, əmək haqqıdan, biraz yarı faiz əmək haqqıdan çıxmaq olar. Amma belə də çıxır ki, onda elə biz işləyək, ancaq özümüzün əmək haqqımız, amma siz bilirsiniz, kənd yeridir. İş görməsən. Problem çıxır, hər gün problem çıxır, hər gün problem çıxır. Bir küçəyə bir maşın qırabı gətirmək lazımdır, düzəltmək lazımdır. Birinin yolu dardır, bunu düzəltmək. Hamısı əl əməyi ilə görünən işlərdir. Bu, adamlara pul verilməlidir. Üzr istəyirəm, bir dənə sualla müraciət edəyim. Asəf müəllim, bələdiyyə büdcəsinə, yerli büdcəsinə daxil olan müəyyən bir vəsaitin hamısına sanksiya tətbiq etmək nə dərəcə məntiqi? Elə bir şey var, yoxsa? Məsələn, mən bilirəm ki, tutaq ki, alimentlə bağlı belə bir məsələ var ki, vətəndaşdan aliment tutulanda onun gəlirinin hamısını alimentə cəlb qanun yol vermir buna. Uzaq 50%-ni eləyə bilərlər. Amma bu, DSNF deyirsiniz də, bunlar bələdiyyənin büdcəsinə, o daxil olan, bank hesabına daxil olan
100%-nin 100%-ünə də sanksiya tətbiq eləyir, yoxsa müəyyən bir faizinə? Bəli, çox sağ olun, çox yerində verilmiş sualdır həqiqətən. Bu məsələ ilə bağlı mülki məcəllədə öz mülki məcəllədə maddələr göstərilibdir. Ardıcıllıq bank və ya poçt hesabından vəsaitin silinmə ardıcıllığı var. Və orada da demək tətbiq olunan sərəncamlar ilk növbədə ixtisar olunmayan xərclərdən sonra nəzərdə tutulub. Bunlar hansılardır? Məsəl üçün, əmək haqqıdır, sosial sığorta ödənişlərdir, vergilərdir, dediyiniz kimi alimentlə bağlı tutulmalardır və digər sosial yönümlü tutulmalardır və bundan sonra əgər hesabda vəsait qalarsa, tutulma aparıla bilər sərəncam üzrə. Aha, təşəkkür edirik. Onu aydınlaşdırmaq istəyirdik. Yəni, bu da çox tamamilə uyğundur. Bundan başqa, siz bir məsələyə toxundunuz. Vaxtımız təbii ki, azalır. Amma mən istəyərdim o məsələyə çox qısa bir şəkildə aydınlıq gətirəsiniz. Ekologiya Nazirliyinin sizə aid olmayan əraziyə görə bələdiyyəyə tətbiq elədiyi cərimə, qanunsuz cərimə, haqsız cərimə, hansı ki, məhkəmə də baxmaq istəmir. Xahiş edirəm, bildirin. Çox sağ olun. Mən xatırladım ki, bəzən nazirliklər mi deyim, təşkilatlar mı deyim, bələdiyyə çox ögey münasibət bəsləyirlər. Məsələn, mənə gəlib Ekologiya və Təbii Sərvət Naziri Regional İdarə Ağcabədi 5000 manat cərimə yazıb. Hansı ki, magistral yolun qırağında tökülmüş sizi bilir. Yox, o ərazi də mənim balansımda olmayan yerdir. Bəli. Bunu araşdə vermişəm, bunun sənətləşdirməyini də göstərəm ki, həqiqətən bura mənim deyil. Amma mənə pis gələn budur ki, mənim, lap tutalım belə, bu yer belə mənim belə olsa, onların, bunlar belə şəkillər çəkir, yer yenə deyirəm, mənim deyil, amma şəkillər çəkib oradan, məsəl üçün, çox az da, məsəl üçün, bir günün, iki günün zibili atılıb ora, ya nə tərs olub, mən satırıb bunu götürə bilməmişim, bir gün. Mən adamlara deyirəm, mən 10 ildir bələdiyyə işləyirəm. 10 ildir bu zibil burada olsa, bu hesab, bu bir qalaq olardı, bir dünya olardı da. Siz görürsünüz ki, mən bunu işləmişəm. Elə ki, bu yer mənim olmuyor, kəndimin içindən keçirdikdən, mən həmişə bunu təmizlətmişəm, həmişə buna əmək ayırmışam. Ümumiyyətcə, qanunda da bilmirəm, bəlkə də boşluqlar var. Çünki siz fərz edin, 3000, 4000 əhalidir qaşqınınız adı. 4000 əhalinin məhşət tullandığını təmizləmək üçün mən o əhalinin 1 manat pula tələb eləyib ala bilmirəm. Yəni, qanun mu icazə vermir, mən onların pul alam. Amma bu tərəfdən də qanun məni həmən onun atdığı zibili məhşət tullandısını tur atmadığıma görə 3000 manat cərimə eləyir. 5000 manat cərimə eləyir. 5000 manat cərimə eləyir. İndi mən nə deyirəm? Absurd və ədalətsiz bir şey. Bizim də mənim vəzifə borçlarımız var. Bu deyir, biz də bildik ki, kənd bizim, qəsəbə bizim, biz bunun təmizliyini həməşə fikir veririk əhaliyə. İndi mən nə eləmişəm? Bildirişləri göstərirəm. Əhaliyə bildiriş paylamışam ki, vətəndaş, siz məhşət tullantılarını ora atmayın, ümumiyyətcə göstərilməyən yer, ayrılmayan yerə atmayın. Protokol yazılıb vaxtında protokolun üzün yapışdırmışam idarələrin ağzına müəyyən yerlərə ki, bax, bilin ki, bu bildirişləri paylamışam. Bunlara da bu sənətləri göstərirəm belə, yenə də bu bir nəticə vermir. Bu da mən belə güman edirəm ki, bələdiyyələrin fəaliyyətinə çox mənfi təsir eləyir. Təşəkkür edirəm. Təşəkkür edirik, ümid varıq ki, həmin problemlər nəzərə alınacaqdır və boşluqlar da daxil olmaqla gələcəkdə bələdiyyələrlə bağlı olan qanunvericilikdə müvafiq islahatlar keçiriləcəkdir və bələdiyyələrin fəaliyyəti üçün daha münbit şərait yaradılacaqdır. Asım əlim, bələdiyyələrin maliyyə əsasları ilə bağlı son deyiləsi, yəni hansı dəyişikliklər ola bilər qanunvericilikdə, bundan bağlı fikirləriniz maraqlı olardı tamaşaçılarımız üçün. Buyurun. Mən yalnız onu deyə bilərəm ki, bələdiyyələrin mədaxil gəlirlərinin artırılması üçün bələdiyyə vergiləri, torpaq vergiləri, mənfəət vergiləri nə qədər effektsiz işləsə belə qanunvericiliyimizdə, vergi məcəlləsində onların rüsumlarının qaldırılması zərurəti yaranıbdır. Yəni, bunlar qəbul olunan dövrdəki şərti maliyyə vahidlərinin həqiqətən günümüz reallıqları ilə uyğun deyil. Məsəl üçün, nümunə çəkim torpaq vergisinin 99-cu ildə və yaxud 2000-ci illərdə yığılan rüsumları bugün 2019-cu ildə tətbiq olunan rüsumlara adekvat deyil. Və ümid edirəm ki, bu məsələlərdə
artım olsa bələdiyyələrin də fəaliyyətində, bələdiyyələrin gəlirlərində müəyyən qədər artım hiss oluna bilər. Bələdiyyələr yalnız növbəti üzərimizə gələn növbəti seçkidə fəal olmağa çağırırıq. Bələdiyyələri hüquqi nəzəri olaraq maariflənməyə çağırırıq. Ən əsası öz vəzifə və səlahiyyətləri düzgün şəkildə bilən, düzgün yerinə yetirməyə qadir olan insanları iştirak etməyə çağırırıq. Ümid edirik ki, bu məsələlər öz həllini tapacaq. Az da olsa bəli, ümid yaradacaq. Əziz tamaşaçılar, bizə ayrılan vaxt sona çatır. Sağ olun, gələn verilişlərdə görüşənədək.